Salam, əzizim vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər, xoş gəlmisiniz, axşamınız xeyir olsun. 100588 abunə ilə başlayırıq, sıralarımız getdikcə genişlənir. Gələn hər bir ailə özümüzün qədəmi uğurlu olsun, xoş gəldin deyirəm, bağırma basıram, eşq olsun. Bu ağır günlərdə, bu çətin günlərdə bizə dəstək verdiyinizə görə hər birinizə minnətdaram. Və söz verirəm ki, bizə qoşulduğunuza görə heç bir vaxt peşman olmayacaqsınız. Və gələcək nəsilləriniz sizinlə fərq edəcəklər ki, siz Azərfilm ailəsi kimi böyük, şərəfli, ləyəqəti, səviyyəli bir ailəniz olmuşsunuz. Dostlar, bugün çox belə sevindirici və çox gözəl xəbərlər var. Amma bugün həm də tariximizdə çox böyük cinayətlərlə yadda qalan Yunanların vəhşiliyi nəticəsində 1963-cü il 21 dekabrda məhz bu gün, bu gecə yüzlərlə, minlərlə türkün qətl edildiyi gündür. Biz qardaşlarımızı yad edirik, onlara Allahdan rəhmət edirik və mən istərdim ki, türk dünyası heç bir vaxt bu hadisələri yaddan çıxartmasın. Bizim bir millət olaraq ən böyük nöqsanımız, o da təbii ki, özümüzün mənən güclü olduğumuzdan qaynaqlanan bir eyimizdir. Pislikləri çox tez yaddan çıxarırıq. Ona görə də həmişə potensial düşmənlər tərəfindən gözlənilməz məqamlarda arxadan zərb alırıq. Necə ki, ermənilərə qucaq açdıq illər boyu, qoynumuzda onlara yer verdik, sevdik. Kimlərsə də onlarla ailə qurdu. Gətirdik sıxatı süfrəmizin başına və günlərin bir günü ilk məqam düşən kimi arxadan bizə zərbə vurdular. Eyni hadisə 1963-cü il, düz 59 il bundan öncə əsəmətənlər Qıbrızda baş veribdi. Orada da Yunanlar bir gecədə hücum eləyib, yüzlərlə, minlərlə uşaq demədən, qoca demədən, körpə-körpə balalarımızı orada yandırıb, məhv ediblər. Unutmayın, türkün göz qabağında olan iki düşməni var, erməni və Yunan. Erməni və Yunan. Bunun kökündə mən bilmirəm bu şəxsən nə deyənir, nəyə görə bu xalqlar, bu millətlər türkə qarşı bu qədər nifrət ruhunda doğulub, böyülüb, təqbələnirlər, amma sən bunu bilməlisən ki, hər an ehtiyatlı olasan. Bugün əsəm vətənlər eləcə də bir xəbər yayıldı ki, Vasif Talıbov istefa verdi. Demək, qapalı izlas keçiriblər, belə məlumat yayılıb, mən bilmirəm nə qədər dəqiq mən sosial şəbəkələrdən elə bir efrə daxil olmamışdan qabaq tez göz attım. Belə bir məlumat yayılıb, hətta belə bir başlıq gördüm ki, gözünüz aydın, Naxçıvan qurtuldu. Doğrudan mı qurtuldu Naxçıvan? Siz çox sadəlövsüz. Mənim üçün çox maraqlıdır. Hədəm verir, siz belə şeylər müzakirə edəndə mən özümə sual verirəm ki, ilahi, bu Vasif Talıbov iki illərdə Azərbaycan Naxçıvanda hökumdarlıq edir. Görmürdülər, bilmirdilər, eləməliyən xəbəri yox idi. Ağa Heydər Əliyevin çıxışları var Vasif Talıbovdan razılıq etməsi barədə. Birdən-birə nə oldu ki? Dostlar, bir şey biləsiniz, Vasif Talıbovla, Naxçıvanla bağlı olan hadisələrin dövlətçiliyə heç bir aidiyyatı yoxdur. Bunu bilin, qulağınızda sırq edin. Dövlət belə idarə olunmaz. Mən istərdim bugün efir boyu bir sualımı hamınız cavab yazarsınız, cavab verəsiniz. Azərbaycan dövləti, yəni bizlər necə idarə olunmalıyıq? İlham Əliyevin dediyi kimi, o bildiyi və istədiyi vaxt və qaydada, yoxsa qanunlarla? Siz necə sevilirsiniz? Siz necə idarə olunmalısınız? Azərbaycan dövləti dövlət olaraq necə idarə olunmalıdır? İlham Əliyevin dediyi kimi, o bildiyi qaydada və vaxta necə, necə, harada, yoxsa qanunda yazılan qaydalarla? Lütfən, hamı öz fikrini yazsın. Siz necə idarə olunmaq istəyirik? Naxçıvanda baş verən hadisələr yeni deyil, təzə deyil. Orada talilər məhv edilib, orada insanlar məhv edilibdir. O vaxtda görmürlər, kör idilər. Hər şey görürdülər. Bə nə oldu ki? Nə dəyişdi ki? Qeyri-adaxil heç nə baş verməyib. Sıravi insanların maraqları baxımından
Təkrar edirəm, sıravi insanların maraqları baxımından Naxçıvanda qeyri-adi heç də olmayıbdı. 5-10 gündən qabaq orada da tətəddəki kimi işkəncələr, zorlamalar, öldürmələr, qanunçudan çıxarmalar, həm də bu tək vasitalar buna bağlı deyildi ki. Orada o hərbi hissə var, əlahətdə qoşun komandiri Mustafa Evdilə nə deyirlər? Onun nələr elədiyinə xəbəriniz varmı orada da? Onun qardaşının nələr elədiyinə xəbəriniz varmı orada da? Axı, bunları hamısı bilirdilər, nə oldu birdən-birə? Bundan mənim hüquqşunlar kimi çıxartdığım nəticə budur ki, bugün Naxçıvanda baş verən hadisələrin hüquqa, qanuna heç vadiyyatı yoxdur. Nəsə ailə daxili bir problemləri var. Onun nəticəsidir ki, Vasif Talıbovu istifa verməyə məcbur edədilər. Həbs edəcəkmi? Həbs edilməlidirmi? Əzizən vətənlər, Naxçıvanda törədilmiş cinayətlərin mində birinə görə Vasif Talıbovun komandası çoxdan həbs olunmalıydı. Amma görürsünüz, heç bir şey yoxdur. Və kim güman eləyir ki, güya Vasif Talıbov gedəndən sonra Naxçıvan görəcək, yanlış fikirləşir, səhv edir. Qətiyyən. Azərbaycandakı vəziyyət yerlərdə olan idarəçilərdən asılı deyil. Mərkəzlər hansı təlimat gəlirsə, ona uyğunda davranırlar. Və mən buradan indi bir Naxçıvanlı kimi mənim hüququmdur, mənim konstitusiyon hüququmdur ki, təklifimi verəm, üzr istəyirəm, təklifimi verəm, fikrimi bildirəm. Ki, qardaş, mən istəyirəm ki, Naxçıvanı bir talış idarə eləsin. İstəyirsiniz məni? Talış, məhz talış. Sayca ikinci ən böyük xalqdır. Bugünə qədər öz sıralarından çox ləyəqətli şəxsiyyətlər yetişdiribdir. Necə ki, talış zonasını gəlib Naxçıvanlar idarə edib bugünə qədər, polisi də, nə icra kimi də, talış da gedib Naxçıvanı idarə eləməlidir. Mən bunu istəyirəm Naxçıvanlı kimi. Onda mən biləcəyəm ki, mənim dövlətim həqiqətən də hüquq dövlətdir. Onda mən biləcəyəm ki, Azərbaycanda doğrudan da bütün xalqlar bərabər hüquqludur qanun qarşısında. Fikrim çatdım, deyə bildinmi? Bu həm də imkan verəcəkdir ki, gələcəkdə Naxçıvanda vəzifədə olan adam o yerlə olan qohum tayfasından istifadə edib cəmatın başına oynaşmasın. Tanış qardaşım gələcək ora, qanunla uyğun idarə eləməyə məcburdur. Onun orada tayfası olmayacaq ki, lazım gələndə göndərsin onun üstünə, döydürsün, söydürsün, evlərə girsin və s. Bugünə də Naxçıvan belə idarə onun tayfa prinsipi ilə. Tanışlar, mən sizdən xahiş edirəm, öz aranızdan təzir bir namizə seçin, təqdim edin İlham Əliyevə ki, o geçsin Naxçıvanı, qursun, yaratsın. Amma dostlar isə bir şey deyim mən, birazdan sərədlər asılacaq, yəqin ki, sizin Naxçıvana getmək imkanınız olacaq və gedəndə gözlərinizə inanmayacaqsınız. Ki, ilahi, niyə bizim rayonumuz Naxçıvan kimi abadlaşdırılmayıb? İnanın mənə. Orada tikilən məktəblər, orada çəkilən yollar, qazlaşdırma. Bir çox sahələrdə nizam, intizam, sərqə səyman super səviyyədədir. Yəni, sizin rayonlarla müqayisədə müqas olunmaz dərəcədədir. Təbii ki, Vasif Talıbov yəni o sahədə işdə də görüb. Oğru yüplərdə, mənim ki, yeyib dağıdırlar da, amma sizin rayonlardan fərqli olaraq orada həm də iş görülübdür. Naxçıvan da sadəcə olaraq insan faktoru yox idi. İnsan yox idi. Olan çox şey yerində idi. Bəlkə də vaxtında Vasif Talıbova düzgün təlimat verilsəydi, istiqamət düzgün verilsəydi ona, o gördüyü təsəffüat işləri var, ağa qabiliyyətli, çox xeyli işlə yaxşı da görübdür. Əgər o işlərin müqabilində həm də insan hüquqlarının əməl olunsaydı, məhkəmə müstəqil olsaydı, Azərbaycan özü bütövlükdə adam kimi idarə olunsaydı, Naxçıvanda da vəziyyət əli olacaqdı. Amma orada baş verənlərin hamısı Azərbaycanda, Bakıda baş verənlərin nəticəsidir. Orada Vasif Talıbov özündən heç bir şey yeni əmələ gətirməyib qətiyyən. Kim deyə yalan danışır? 30 ildə bu hadisə baş verir orada, 30 ildir. Çoru görmürdülər. Amma yenə deyirəm, siz sonra gedəndə təəccüblənəcəksiniz ki, ilahi, bura Azərbaycan yoxsa İsveçrə, misal üçün, Almanya, Fransa, görəcəksiniz siz. Amma əsəm vətənlər, Vasif Talıbov məsələsi bizim üçün çox ciddi məsələdir. Vasif Talıbov problemi bir çox mafiyozlara,
Bir çox cinayətkarlara çox ciddi mesajdır. O cümlədən də tərtər cinayətlə törədən bu Xanlar Vəliyev, Zakir Həsənov, Nəzməddin Sadıqov və başqalarına. Bir dəfə demişdim. Bu nə deməkdir bu? Burada ağasının yazıcı idarə edə bilməz Qurban bəy. Yəqin mənə sual verir. Niyə idarə edə bilmir? Mən sadəcə çoxlar deyə tanış qardaşlarımdan deyirəm. Mən də bu tanış doğrusu çoxlu Naxçıvanda idarə edə bilmişəm. Fərqi yoxdur mənim üçün şəxsən. Ləzgi də olsa, avar da olsa, gözümüzdə yeriniz var. Seçin, namizədinizi verir, amma Naxçıvan olmamalıdır. Mənim şəxsən təklifim budur. Naxçıvanı, həm də Naxçıvan indi ki, idarə eləmək olmaz. Naxçıvan Muxtar Respublikası statusu, dostlar, ləğv edilməlidir. Mütləq. Başa düşmədim. Tamaşaçılarımızdan biri məndən soruşur ki, beynəlxalq hüquqla müqayisədə bizim qanunlarda üstünlük kimə verilir? Dostlar, bizim konstitusiyamızda qanunların o iyerarxiyası belə göstərilib. Əgər beynəlxalq hüquqla, beynəlxalq müqavilələrlə Azərbaycan qanunları ziddiyyət təşkil edərsə, beynəlxalq hüquq, beynəlxalq müqavilələr üstün götürülür. Təkrar edirəm. Əgər Azərbaycan qanunları ilə, bu qanunlar sözü burada ümumidir, gedir Azərbaycan qanunları, fərmanlar, nə bilim, Nazirlər Kabinetinin qərarları və s. Səhv eləmirəmsə, qanunların 151 ya 152-ci maddə, 151-ci maddəsi olmalıdır. Amma burada bir istisna var, burada bir mötəzi olmalıdır o maddənin içərisində, diqqət edəməsə görəcəksiniz. Orada yazılır ki, konstitusiya və referendumla qəbul olunan konstitusiyon haqlar. İstisna olmaqla, yəni beynəlxalq hüquq normaları ilə Azərbaycanın konstitusiyası və ya referendumla qəbul olunan hər hansı konstitusiya haqda ziddiyyət təşkil edirsə, konstitusiyamız və həmin o referendumla qəbul olunan akt əsas götürülür. Beynəlxalq hüquq yox. Aydındırmı? Qaydaq işimizə, bilməm, qardaş o nə soruşdu məndən. Fikir verin deməli, diqqətlə fikir verin. Əslən, vətənilər, bizim bu deyirlər ki, Naxçıvan bambayaqları fikir verdi. Haradasa müzakirə gedirdi. Mənə atda yollaşlar bir hissəsindən çıxışsın ki, Naxçıvanın muxtariyyəti ləğv olunmalıdır, olunmalıdır. Niyə ləğv olunmalıdır? Əslən, vətənilər, Azərbaycan unitar dövlətdir. Bütün konstitusiyamızda təsbit olunub. Nə deməkdir unitar dövlət? Unitar dövlət mərkəzdə idarə olunan, özə bərabər eyni qanunlarla idarə olunan, əlahətdə hər hansı muxtariyyəti olmayan, başqa inzibati quruşları olmayan dövlətə deyilən unitar dövlət. Yəni, bir yerdən qanun qəbul olunur, o qanun bütün ərazilərdə eyni qaydada da tədbiq olunur. Və bu ərazidə heç bir muxtar qurum, muxtar respublika belə şey olmur. Azərbaycan unitar dövlətdir mi? Əgər unitar dövlətsə, onda biz Naxçıvan adı necə deyirik? Naxçıvan nədir? Naxçıvan rayonu nədir? Naxçıvan. Naxçıvan şəhəri var. Naxçıvan rayonu yoxdur. Əvvəllə var idi Naxçıvan rayonu, indi yoxdur Naxçıvan rayonu. Naxçıvan özü nədir ümumiyyətlə? Sabirabad nədir? Sabirabad adı nədir? Sabirabadın bir şəhər, Sabirabad adlı şəhər var. Bir də var Sabirabad adlı rayon. Onda kəndləri var. Biz deyirik, Azərbaycan Respublikasının Sabirabad rayonunun, məsəl üçün, Şıx Salahlı kəndi. Zəndə salam deyirəm, Şıx Salahlıları. Hə? Ya Kürkəndi. Azərbaycan Respublikasının, deməli, bu sözləri yazanda bir hər hansı zərfin üstündə göndərəndə İngiltərəyə, İngilis onu oxuyub və belə başa düşür. Bu dövlətin adı Azərbaycan dövlətidir. Çünki yazılıb ki, Azərbaycan Respublikasının Sabirabad rayonu distrikt, Sabirabad distrikt, yəni Sabirabad rayonu, Sabirabad rayonu bu Azərbaycanın tərkibindədir və axırda da bu Ulazarı kəndi, Ulazarı kəndi də Sabirabadın rayonudur. Bunu ingilis də belə başa düşür, alban da belə başa düşür. Və başa düşür ki, bu dövlət unitar dövlətdir. Çünki bütün ərazilər, bütün inzibati qurumlar belə adlanır. Azərbaycan Respublikasının filan rayonu filan, Azərbaycanın filan rayonu filan. Astranı tutmuş ta qaxı şəkkə barakənə qədər. Sonra yazırıq Naxçıvanla bağlı. Yazırıq. Naxçıvan necə biz yazırıq? Sən Naxçıvansa məktub yazanda, mən buradan məktub göndərirəm. İngiltərədən məktub göndərmək istəyirəm.
Naxçıvanın Babəkir oyunu Cəhri kəndinə. Cəhri qəsəbəsində yüz üstəyirəm. Nə yazmıyor Aleyhim üstündə? Yazıram. Azərbaycan Respublikasının Babəkir oyunu yox. Naxçıvan Muxtar Respublikasının Babək rayonunun Cəhri qəsəbəsi. Bunu ingilis belə başa düşür. Azərbaycan Respublikasının dövlətin adıdır. Naxçıvan Muxtar Respublikası bu federativ quruluşlu dövlətin tərkib hissəsindən biridir. Ondan sonraki oraya məkəndir. Deyə bildim şirmi? İndi ingilis Naxçıvanı oxuyanda dediyim qaydada Naxçıvan Muxtar Respublikası Azərbaycan Respublikası haqqında nə düşünür? O ünitar dövləti yoxsa federativ dövlətdir? Deməli, Naxçıvanın adı, statusu, konstitusiyamıza ziddir. Deyilir, o nümunə üçün, nə bilim, pis nümunədir, nədir, bunların boş şeydir, atın qırağı. Konstitusiyamıza uyğun deyil. Azərbaycan ünitar dövlətdir. İkincisi, Muxtar Respublika nə deyilir, dostlar? Muxtar Respublika, Muxtar dövlət necə olur? Muxtar yadırda qalsın, söz işlədilirsə, beyinə gələn budur ki, bu bir dövlətin içərisində, ərazi daxilində, ya etnik mənsubiyyətinə görə, ya da hansısa bir başqa əlahiddə bir keyfiyyətinə görə muxtariyyət almış yerdir. Ola bilər dini quruşuna görə. Adam desin ki, mənim dinim, əlahiddə bir dinim var. İstəyirəm, mənə muxtariyyət verəsiniz. Adımı da və muxtariyyətin də mütləq adından bilinməli daha bu nə muxtariyyətidir. İnzibati ərazinin dostlar adından onun adı, yeri və mahiyyəti bilinməlidir ki, bu nədir? Məsələn, Rusiya Federasiyası, dövlətin adı belədir, Rusiya Federasiyası, RF. Adından bilirsən ki, bu dövlətin adı Rusiyadır, amma federativ dövlətdir. Bunun içində ayrı-ayrı qurumlar var. Müstəqil dövlətlər var orada, amma mərkəzdən idarə olunur. Bunlar yığışıqla bir yerə bir federasiya qurublar, yaradıblar. Deyə bilərsiniz, Azərbaycan ərazisində muxtari bir nəsə bir var qurum. Məsələn, Naxçıvan Muxtar Respublikası hardadır? Azərbaycan ərazisindədir o? Yox. Kaliningrad hardadır? Dostlar, Kaliningrad Rusiyanın tərkibindədir. Kaliningrad muxtar nəsə şeydir, vilayətdir? Ya müstəqil dövlət nədir? Kaliningrad vilayətdir. Rusiya Federasiyasının Kaliningrad vilayəti adını qoyublar, Moskvadan idarə olunur. Halbuki Kaliningradla Rusiya arasında quru sərhədi yoxdur. İndi mən soruşuram. Bu Naxçıvan Muxtar Respublikası Azərbaycanın tərkibində deyilsə, buna sən necə muxtar deyilsən? Bu nəyin içində muxtar verilmə buna? Əslində qalsa, Naxçıvan Muxtar Respublikası deyəndə, xəritəyə baxanda, bunu hamı yan Ermənistanın fikirin, ya İranın, ya da Türkiyənin ərazisində muxtar respublikası başa düşür. Xəritədə elə görsənir. Çünki bizdən quru sərhəd yoxdur. Bundan bir hüquqşünas kimi izləyə deyirəm ki, biləsiniz, başqa adamda, kimisə başqa bir fikir varsa, buyurub təklif eləyə bilər, deyə bilər. Bəs onda Naxçıvanın statusu nədir? Bir deyə Kars müqaviləsi, bir deyə Moskva müqaviləsinə görə. Dostlar, o zaman beynəlxalq təşkilatlar razılığa gəliblər ki, Naxçıvan qalmalıdır. Azərbaycanın sərayətində, tərkibində başqa üçüncü şəxslərə verilməmək şərti ilə. Çünki o vaxtı tələb edir, istəyirmişdir, alsınlar. Zəngəzur kimi, nə bilim, İravan kimi alsınlar versə ermənilərə. O vaxt, indi məyyən qüvvələr müqamət göstərə biliblər. Verməyiblər, Azərbaycanı ala bilməyiblər, amma deyiblər ki, bir muxtar ərazi kimi qalmalıdır. Çox adam bu hüquqi terminləri bilməyir, onun qədər bəzən səhv fikirlə yürüdürlər. Dostlar, o gün, deyəsən, belə demişdi mən efirdən, Naxçıvan eksklavdır. Bir var anklav ki, bir dövlətə məxsus olan ərazidir, amma başqa dövlətin ərazisindədir. Yəni, o ərazi dörd tərəfdən həmin dövlətin torpağı ilə əhatələnib. Məsələn, bizim Kərki kəndi var, Naxçıvanda. Naxçıvan Kərki kəndi, Kərki kəndi. Azərbaycan anklavıdır. O
Ermənistan ərazisindədir. Dörd tərəfi erməni torpağıdır güya. Halbuki biz vaxtında başıboş rəhbərlərimiz olmasaydı, Kərçi də elə Azərbaycanın tərkibində olacaqdı. Amma indi reallıq belə gətirib. Ona görə anklav. Dörd tərəfi əhatələrim Ermənistan torpağıdır. Naxçıvan bəs necə anklav olur, bəzi adamda deyirlər. Naxçıvan eksklavdır. Eksklav da deməkdir. Eksklav o deməkdir ki, bir dövlətə məxsus olub, başqa kənarda da onun ərazi qurub elə sərhədi yoxdur. Bitişik deyil. Amma bir neçə dövlət tərəfindən sərhədlənib. Sərhədli var. Naxçıvan kimi. Türkiyə, İran, Ermənistan. Üç dövlətdən sərhədli var, amma Azərbaycana aiddir. Bunlar elə eksklav. İndi Naxçıvan Muxtar Eksklavası deyəndə əslən vətənlər. Bir Alman, bir İngiliz. Onun o coğrafi vəziyyətini başa düşə bilir, yoxsa yox? Azərbaycan Eksklavası, Naxçıvan Muxtar Eksklavası. Ya deməlisən ki, Azərbaycan Eksklavası Naxçıvan Eksklavı ya Naxçıvan vilayəti, amma onun eksklav olmağı bilinməlidir. Addan bilinməlidir ki, bu Azərbaycanın da, amma başqa bir yerdədir bu nədirsə. Belə şeylər olur dünyada, əsas vətənlər. Suriyada Süleymaniyə deyilən birisi yer var, o Türkiyəyə aiddir. Həmişə bütövlükdə Suriyanın ərazisindədir. Olur belə şeylər. Dünyada belə nümunələr çoxdur. O baxımdan Naxçıvanın Muxtar Respublika adlandırılması bizim konstitusiyamıza ziddir. Ləğv edilməlidir. Bir Tarış qardaşımızı, bir Ləzi Avar qardaşımız təyin olur eləməlidir prezident şəxsi nümayəndəsi kimi Naxçıvan eksklavına prezidentin nümayəndəsi kimi. Orada da rayonlar var, 5-6 rayon var. Özləri də birbaşa Bakıdan tabi olmalıdırlar. O da prezidentin nümayəndəsi niyə orada göndərilməlidir, nümayəndə kimi yerində lazım gələndə müəyyən yerli problemləri Azərbaycandan biraz uzaqdır deyə, nə biləm, bitişik deyil deyə problemləri həll edəsin. Bir sözlə, Naxçıvan Muxtar Eksklavası statusu ləğv edilməlidir, dərhal əlavə qurumlara heç bir ehtiyac yoxdur. Orada Bakı şəhərində, Azərbaycanda, Astarada, Qaxda, Balakəndə hansı qayda qanun varsa, o da orada olmalıdır. Amma yenə deyirəm, orada prezidentin nümayəndəsi olmalıdır, qeyri bir Naxçıvanlı. Onu da biz şərəflə deyə bilərək ki, bir demokratik dövlətik. Azərbaycanda bütün xalqlar bərabərdirlər qanun qarşısında. Biz qardaş da oradan da. Mən çox istəyirəm ki, bir tanış qardaşım gəlsin, orada bizim kəndi idarə eləsin. Mənim Naxçıvanım hep tanış bir Ləzi Avar idarə eləsin. Biz onda qanuni qatışacaq və ehtibarımız, bir-birinə olan məhəbbətimiz biraz artacaq. Gözünüz aydın olsun, hər halda Naxçıvanda baş verən bu hadisələr bir çoxlar üçün əmrə gəlir və örnəkdir. Yəni ki, tezliklə Xanlar Vəliyevində qolu qandallanar ki, əgər mən qohumu, qardaşımı qandallayıramsa, siz də qandallayacaq. Mütləq bu olacaq tezliklə də, dostlar, tələsməyin.